Gömrükçülər daha bir əməliyyat nəticəsində 122 kilogramdan artıq heroinin ölkənin gömrük sərhədindən qaçaq malçılıq yolu ilə keçirilməsinə cəhdin qarşısını alıblar. Astara gömrük postunda Azərbaycan ərazisindən transit keçməklə Rusiyaya alma yük aparan İran vətəndaşı Nasiri Sadagiyahının idarə etdiyi yük avtomobili saxlanıb və gömrük yoxlaması tətbiq edilib. Baxış zamanı kinoloji xidməti yük nəqliyyat vasitəsinin müxtəlif hissələrinə, eləcə də dartıcının kabinəsinə reaksiya verib. Yoxlama zamanı nəqliyyat vasitəsinin gizli saxlanış yerlərindən müxtəlif rəngli 153 kapsula aşkar edilib. Xidməti it xüsusi işarə və hərəkətlərlə yük maşınının qoşqusunun arxa hissəsinə iki taylı qapısına da reaksiya verib. Bundan sonra yük nəqliyyat vasitəsi Astara gömrük postunun inzibati ərazisində olan stasionar rentgen qurğusundan keçirilib. Bu zaman qapıların hər iki divarının arasından 12 ədəd bağlamada 240 ədəd yapışqanlı lentlə sarılmış bağlamalar aşkarlanıb. Baxış zamanı bağlamalarda 122 kilogram 480 gram açıq qəhvəyi rəngli heroinin qablaşdırıldığı məlum olub.